Noyabrdan etibarən müharibədən zərər çəkən ailələrə psixososial dəstək layihəsi həyata keçirilir. Əvvəlcə Bərdə və Ağdamda 400-ədək ailəyə baş çəkilib, tibbi, sosial, hüquqi problemləri araşdırılıb, psixoloji və sosial xidmətlərin göstərilməsinə başlanılıb və dəstək proqramları hazırlanıb. Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsinin dəstəyi, BMT-nin Uşaq Fondunun Azərbaycan nümayəndəliyinin maliyyə dəstəyi və Asan Könülləri Təşkilatının əməkdaşlığı çərçivəsində böyük bir layihə həyata keçirilməkdədir Ağdam rayonunda və Ağdam rayonunda bu layihənin adı Fövqəladə Vəziyyətdə Uşaq Müdafiəsi layihəsidir. Hansı ki biz artıq 370-ədək ailəni qiymətləndirmiş, psixososial xidmət göstərmək üçün onların ehtiyacları müəyyənləşdirilmişdir. Birinci Dörd Yol qəsəbəsindən müharibədə könüllü döyüşmək üçün müraciət edən Ağdam sakini Pərviz Qasımovun işsizlik problemi araşdırılıb, iş üçün necə müraciət edilməsi barədə köməklik göstərilib. Həmin qəsəbədən olan və hərbi hospitalda müalicə alan Qazi Anar Bəşirovun ailəsinin sosial problemləri öyrənilib, övladları mərkəzdə inkişaf etdirici məşğələlərə cəlb olunub. İkinci Dörd Yol qəsəbəsində də şəhid Məhəmmədəli Məhəmmədəlizadənin ailəsi himayəyə götürülüb. Döyüşlər başladığı zaman könüllü olaraq müraciət elədim və mənə də döyüşdə iştirak etmək nəsib oldu. Qubadlı və Laçın uğruna döyüşdə də iştirak etdiyim zaman yaralanmışam. Hal-hazırda evdə müalicə və müayinə alıram. Qarabağ müharibəsində mənim oğlum Məhəmmədəlizadə Məhəmmədəli də iştirak eləyib, qəhrəmancasına həlak olub. Mən onunla fəxr eləyirəm. Hal-hazırda bizimlə Ağdam rayon Uşaq və Ailələr Mərkəzi bizə çox yaxından dəstək olur. Bütün problemimizlə maraqlanırlar. Cəbhəboyu rayonlar və erməni təxribatına məruz qalan bölgələrlə yanaşı, paytaxt və digər ərazilərdə də şəhid və qazi ailələrinə psixoloji və sosial dəstək göstərilir. İşimizin əsas spesifik xüsusiyyəsi ondan ibarətdir ki, həmin ailələrə, ailələrdə olan hər bir ailə üzvünə fərdi yanaşmaq, qadınların məsələləri ilə bağlı, uşaqların məsələləri ilə bağlı, eyni zamanda həmin ailələrin ailələri müxtəlif digər adiyyatı orqanlarla əlaqələndirmək və onların məişət problemlərinin həlli ilə bağlı, hətta onlara bu dövrdə biz həm komitə tərəfindən, həm də komitənin həyata keçirdiyi ailədən ailəyə dəstək kampaniyası çərçivəsində ailələr tərəfindən müxtəlif dəstək işləri də həyata keçirilmişdir. Ümumilikdə 11 rayon üzrə psixososial layihə həyata keçirilir. 1500-dən çox uşağın vəziyyəti qiymətləndirilərək psixoloji dəstəyə cəlb edilib.